Azərbaycanda hicablı xanımların əziyyət çəkdiyi bir mövzu var, o da ki, istəklərinə uyğun geyim tapmaq. Qapalı geyim brendi olan Arminə artıq Azərbaycanda Avparkda fəaliyyətə başlayıb. Hicablı xanımlar istədiyi tərz geyimləri buradan tapa bilərlər. Ən dəbli ipək və qadın geyimləri Azərbaycanda. Türkiyənin ən çox satılan markası olan Arminə markası artıq Avparkda. Baş örtüyünü sevən xanımlar münasib olanı tapmaq üçün mağaza-mağaza gəzməli olurdular. Ancaq artıq bu çətinlik aradan qalxacaq. Təkcə Avparka gedərək keyfiyyətli və zövqlə hazırlanmış örtük və geyimlər almaq mümkündür. Azərbaycana yakışır bir tesis. Artık Azərbaycan çok müasir bir ülke oldu, çok gelişti, çok güzel bir ülke oldu. Gerçekten Avparkda Azərbaycanda bence numune tesislerden birisi. O cümleden Arminə markamız da bizim çok genç bir marka olmasına rağmen çok hızla gelişen bir tesettür giyim firması ki bu da Azərbaycanda ciddi bir ihtiyaç günümüzde. Firmanın nəzdində işləyən xüsusi qrupla məhsullarda keyfiyyət və zövqə ciddi nəzarət edir. Hər bir detalda fərqli olmağa üstünlük verir. Arminə firmasının Azərbaycanda ilk olaraq Avparkda mağaza açması hicablı xanımları da sevindirir. Altıncı ildən qadın geyimi istehsalına başlayan şirkət bununla məhsul çeşidini genişləndirmiş oldu. Artıq Azərbaycanda da xanımların əvəz edilməz məkanına çevrilməyi məqsəd qoyan Arminənin Avparkdakı mağazası bütün geyim çeşidləri ilə fəaliyyətə başlayıb.